Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün hazırlayırıq ət bulyonunda gözəl dadlı bir düşbərə. Çay süfrəmin içində hazırlayıram şokoladlı ballı tort. Ballı tortun hər cür reseptini sizinlə paylaşmışam. Bu da bir fərqli növdədir. İnşallah ki bəyənərsiniz. Hamısını sizinlə bölüşürəm. Sizə hansı xoşdur, ondan istifadə edərsiniz. Birinci başlayaq ətimizi doğrayaq, hazırlayaq. Sümüyünü qoyaq, pişsin. Biz içliyini hazırlayaq ona kimi. Dostlar, ətimizi çəkdim. 3-4 orta boy belə soğan, göyərtilərdən kişnişlə naynə, tuz istiyor. Bir də aydı xəmir yoğuracağım. Ətimizin də sümüklü ət qaynayır, bulyonu çıxsın deyə. Soğanımızı da blenderdən keçirim. Ətimizə göyərtini, soğanı, duz istiyor. Qırmızı pul biber vurdum. Yarım stəkanda isti su tökürəm. İçliyimiz hazırdır. İndi xəmirimizi də yoğuraq. Un da təxmini gözə yarı bir 2 stəkan qədər eləyirəm. 2-3 stəkan da qataq. 3 stəkan un. 1 çay qaşığı yarım duz. 1 ədəd yumurta, bir də adi su ilə də xəmir yoğururam. Xəmirimiz də hazırdır. Biraz dinlənsin. Sonra başlayaq gündəliyik.
Xəmirimiz artıq dinləndi. 3 dənə hissəyə verirəm. Kündəmizi belə nazik yaydıq. İndi bu da qeyri-adi formadır dostlar, amma düşbərədir. Yəni pükülüşü, forması tamam fərqlidir. İki dənə belə kündəni üstə qoyuruq. Ət qoyandan sonra qıraqlarını da səliqəli kəsirik. Bu formada bir növ də xəngəl oxşuyur. İndi inşallah dadı da gözəl olar. Dostlar, demək adətən düşbərəni əlimizdə, yəni forma ilə pükürük və yaxud da yəni o deşik dəmirlər ki var, onun üstündə eləyirik hasad yolu. Fikirləşdim ki, necə bir düşbər olsun. Özümün yəni ideyamla, fikrimlə belə etdim. Bəlkə də indi belə bir formada düşbərə var, amma rastıma gəlməyib. İndi əgər varsa, adını bilirsinizsə, rəylərdə yazarsınız. Ətimiz pişib. İndi ətimizi süzək. Düşbərəmizi hazırlayaq. Suyumuz da qaynayır. Tökək pişsin. Qaynayan suya biraz sarı kök tökürəm. Ərinmiş kərə yağı tökürük. Yağımız tam ərisin. Düşbələr tökürük. Bismillah. İnşallah ki yaxşı çıxar dostlar. Açılmaz qırağı. Dostlar, yeməyimiz pişənə qədər ballı tortun xəmirini hazırlayaq. Ballı tortun xəmiri üçün də bir dənə belə qazan götürürük. 7 dənə yumurta. İki stəkan şəkər tozu.
Yumurta ilə şəkər tozunu biraz ağırana qədər mikserlə qarışdırdıqdan sonra 70 qram yağ əlavə edirəm. Dostlar, özüm hazırladığım saxta baldan da 3 qaşıq da bal tökürük. Şimdi qoyuruq ocağın üzərində tez-tez qaralana qədər pişiririk. Dostlar, artıq yeməyimiz hazırdır. Altını söndürək, süpürək. Qazın xodunu biraz aşağı eləyirik. Əlimizi buraxmırıq, tez-tez qaralana qədər biraz pişiririk burada. Dostlar, 1 stəkan un taxtanın üzərinə töymüşdüm. Özü yetərincə nə qədər lazımdır götürür. Qalan un taxtanın üzərində qalırdı. Dostlar, üzrü sayın, o hissəni göstərə bilmədim. Kameranın zayetkası sönmüşdü. Demək, xəmirimizə 5 stəkan un, 2 çay qaşığı soda, 1 ədəd vanilin əlavə etdim. İndi xəmirimizi kündələyək. Dostlar, 6 dənə kündə etdim. Yəni zövqdən asılı, istəsəz 7 dənə, istəsəz 5 dənə. Sobanın listinin ölçüsündən asılıdır. Dostlar, düşbərəmiz hazırdır. Bir növdə belə xəngələ oxşuyur. Çox gözəldir. Qazanın ağzı açılan kimi isə orada. Gözəl ətir var. Ətindən də deyil. Göyünü tök. İndi göynə sevən, göynə, əslində indi buna tökülür naynə qurusu. Nane qurusu yaxşıdır. Yəni zevqə görədir. Mən göyərti ilə xoşlayıram, ona görə doğramışam. Sağ ol. Nuş olsun. Sarımsaq da var, kim istəsə. Neçə vaxt dostlar quru, yaz da olsa, yay da olsa arada belə sulu yemək lazımdır. Sarımsaq götürür. Koyayım mı sarımsaq? Nane qurusundan laf yaxşıdır. Əslində naynə qurusun, məsələn mən göyərtini sevirəm. Dostlar, hazırlayan hər kəsə nuş olsun. Göz haqqınızı halal edin. İnşallah hazırlayın. Dadı da gözəldir, ətri də vitaminlidir. Böyle. Sobamız da istidir. Başlayaq ballı tortumuzu pişirməyə. Dostlar, tortumuz pişənə qədər kremini hazırlayıram. Kremini də zavarına krem eləyirəm.
Bize lazımdır stəkan yarım şeker tozu. Bir adet vanilin. Bir xörək qaşığı kraxmal. Üç xörək qaşığı un. Birinci quru qarışdırırıq. Dostlar, zavarma kremi kakaola hazırlayıram. Bizə lazımdır 2 xörək qaşığı da kakao. İki stəkan yarım da su tökürük. Süt olsa süt de tökmək olur. Tam həll eləyək. Vamxodda ocağın üstündə qatlaşana qədər pişiririk. Dostlar, üzürlü sayan yadımdan çıxıb. 2 dənə də yumurtanın sarısı gedir. Artıq böreğimiz hazırdır. Götürüp başka bir qaba tökək ki, soğusun. Dostlar, artıq ballı tortun qocaları hazırdır. Demək, zavodlu kremini də hazırladıq. İndi üzünün glazurunu hazırlayıram. 1 stəkan şeker tozu. Bir xörək qaşığı un. 2 xörək qaşığı da kakao. Yenə 1 stəkan su töküb, tam həll eləyib qoyuruq ocağa, qatlaşsın. Qatlaşına yaxın 50 qram kərə yağı, belə kilo ilə olan şokoladdan axırda səpəcəm. Artıq glazurumuz hazırdır, qatlaşdı. 50 qram yağ tökürük. Altını söndürürük. $150 qram da şokolad tökürük. Əriyənə qədər qarışdırırıq. Dostlar, ballı tortun qocaları pişdi, soyuyub. Demək, zavodna kremimiz də soyuyub. İndi kremimizi hazırlayıram. Ev temperaturunda yumuşadılmış 250 qram yağ. Yağımızı mikserlə yaxşı ağırana qədər qarışdıraq. Zövqə görə də dostlar, qatılaşdırılmış, qaynadılmış malakodan tökürəm, daha da dadlı olması üçün. Dostlar, glazurumuz da hazırdır. Glazurumuz onsuz da çox çıxıb. 5-6 qaşıq da bundan tökəcəm ki, demək kremimizdən şokoladın ətri daha da gözəl gəlsin.
Dostlar 5 dənəsini düz kremlədim. Sonuncu altıncını belə tərs üzünə çevirik ki, üzü daha da belə düz hamar olsun. Çünki bu üzünəki şokolad tökəcəyik. Qırağını dostlar zövqə görə necə istəyirsiniz elə bəzəyə bilərsiniz. Mən evdə demək o günkü ballı tortun ovantısından var idi deyə qırağını onunla edirəm, amma üzünü şokoladla bəzəyəcəm. Üzünün şokoladını tökdükdən sonra indi belə bir form edirəm. Demək ağ jelatindir. Bundan bir gözəl form edəcəm. Dostlar vanilli jelatinlə də belə dairəli çəkdikdən sonra adi spiçka ilə belə formalar edirik. Bir aşağı, bir yuxarı. Bu bəzəyin adı 3D gedir. Çox maraqlıdır. Görünüşcə forması çox gözəl alındı. Bu da bizim şokoladlı ballı tortumuz. Ballı tortum hazır dostlar. Şimdi en azından gözləməliyik ki, bu hardasa 5-6 saat dadını alsın. Şimdi bizdə çəkilişdə görə vaxtımız yoxdur. En azından 1-2 saat dadını alsın. Çay süfrəsində iç görüntüsünü göstərəcəm. Çiçek çay. İnşallah ki yumuşar işte. Sağ ol. Kuşlarını vereyim ben. Artık geçecek mi yumuşak? Yani bu bir daha 5-6 saat sonra daha yaxşı olur.
Bir çayınız sizin.